Şimal-qərb bölgəsindən bizə çox tez-tez xəbərlər gəlir. Göbələkdən zəhərlənmə halları artıb. Son bir ayda bir neçə belə şəxs oldu. Hətta həyatını itirənlər oldu. Ağır xəsarətlə xəstəxanaya, ağır vəziyyətdə xəstəxanaya çatdırılandan oldu. Göbələkdən necə olur zəhərlənmə baş verir? Bu kimin səhvidir? Və bu cür hallarda vətəndaşlar nə etməlidirlər? Həkim mütəxəssislər açıqlayıblar. Baxaq. Birinci dəfə idi ki, yiyirdi. Babası yığıb gətirirdi elə. Zəng elədi ki, qaytaram, qarnım gedir. O ilə də çatdırdıq mərkəzi xəstəxanaya. Bəli, 15 yaşlı Zaqatala sakini Aysun Mehdiyevanın bir neçə gün əvvəl yediyi göbələk az qala onun sonu olacaqdı. Təəssüf ki, Aysun göbələkdən zəhərlənən nə ilk şəxsdir, nə də son olacaq. 2-3 sutka ərzində özünü biruzə verməyə başlayır. Bu da onun təhkimdəki toksindən asılıdır. Hətta həkimə müraciət etməsə, sonu faciə ilə də sonlana bilər. Mümkün qədər marketlərdə satılan, sterilizə olunmuş göbələklərdən istifadə eləsinlər. Marketlərdə satılan göbələklər isə heç də hər kəsə etibar etmir. Yığıram, tutmalarını tuturam, duzlarını tuturam. Evdə hamımız ondan yeyirik. Yığılma göbələyini heç vaxt mən almamışam. Qorxuram, etibarlı deyil. İllərdir göbələyi əsas qida rasyonu olaraq süfrələrində istifadə edən müsahiblərimizə deyir ki, şüursuz göbələk istifadəsi öldürür. Bir kötüyün ətrafında 3 cür göbələk var. Bunlardan ancaq biri yeməlidir. Hamısını bir yerdə toplayıb gedirlər. Pişirəsi, pişirməyəsi bilmirlər zəhərini, zəhərsizi. Pişirirlər, zəhərlənirlər. Yiyilən göbələk budur. Bunda heç bir zəhər yoxdur. Qabağını belə ehtiyatla, çünki bu yumşaq belə soyulur. Çox da ləzzətlidir, çox da gözəl. Mütəxəssislər isə bu cür göbələk toplamağın qəti şəkildə yol verilməz olduğunu deyir. Göbələk zəhərlənməməsinin birinci şey budur ki, təbiətdən toplanmış göbələklər qətiyyən yeməmək. Səhifən, bilmədən, dədə-babadan, qohum-qonşudan gördükləri göbələkləri topluyurlar. İnsanın çəkisi 90 kilodursa, 45 qram yemək yetərlidir ki, insan ölə bilsin. Və buna qarşı hər hansı bir plan zəhəri yoxdur. Yeməli göbələyin içərisinə bir tək zəhərli göbələyin daxil olması bütün ailənin zəhərlənməsinə və məhvinə səbəb ola bilər. Hər kim ki deyir, yaxşı bişirilmiş göbələkdə zəhər ola bilməz və yaxud da göbələyə günəş altında qurudan da zəhər gedir kimi fikirlər tamamilə yanlışdır. Belə demək mümkünsə, əgər diqqətli olmasaq, xüsusən də yaz və payız aylarında bəhbəhənə süfrəmizə gətirdiyimiz göbələklər yediyimiz son qida ola bilər. Yəni, ən yaxşısı, ən salamatı hazır sterilizə olunmuş, qablaşdırılmış göbələklər almaqdır. Hə. Yəni, bunun başqa ikinci variantı yoxdur. Kimsə təbiətdən göbələk yığmaq istəyirsə, nəzərə alsın ki... Amma dadı da deyil, desəm nə olar? Vallah deyil. Yox, İkisini də yeyən biri kimi deyirəm ki, dadı deyil. Mütəxəssislər də qeyd edir ki, buradan təbiət qoyundan göbələk yığanda 3 dənə təmizin içində bir zəhərlisi də bəs edir ki... Əlbəttə, onu tanıyan adam lazımdır, əməlli başdır. Çünki o qədər bir-birinə oxşuyur ki, hətta mən özüm seçə bilmərəm. Tanıyan belə bəlkə də nədəsə səhv eləyər, nə bilim. Bir də onun saxlanması məsələsi var. Ay, sağ ol. Nəyinsə yanında olmaz. Zəhərliyə əlin toxunar, o zəhərsizə keçər, bilmirəm də o... O, elə bir həssas məqamdır ki, orada sən səhv eləyərsən və bu səhv insanın... Bütün hallarda risk atmağa dəyməz həyatınızı. Bir mənalı olaraq.